2019-cu ildən danışındayım. 2020-də bir dəfə də ayrıldıq. Onda qızım 3 aylıq idi. Sonra barışdıq. Yəni dedi ki, bir də elə olmayacaq falan. Barışdıq. Sonra 2022-də bir də biz Azərbaycana gəldik. Ondan sonra bir də ayrıldıq. Və məhkəməyə verdim o gün elə məhkəmədədir 2022-də. Azərbaycanda vəkil tutmuşdum. O vəkil heç nə eləyə bilməyib. Çünki gəldi, dedi ki, mən uşağı dedi, görməyə, gəzməyə aparacağım dedi. Apardı, üstünə 2 saat sonra daim gilə səs atıb ki, bəs biz gəldik İstanbuldayıq. Sonra səsi uşağı keçirdi sərhəddə. Bilmirəm, uşağın kimliyi də məndədir, Xoşqədəm xanıma göstərmişdim. Ola bilməz xanım. Bilmirəm necə keçirdi. Ola bilməz. Amma uşaq Türkiyədədir. Biri, mən danışdım orayla, getdim, gəldim. Dedilər ki, bəlkə də deyib ki, şəxsiyyət vəsiqəsi uşağın itib. Ay xanım, bəlkə də nədir? Siz nə danışırsınız? Bir də məni orada məhkəməyə verib, mənim xəbərim yoxdur. Buradakı vəkilim yəqin ki, maraqlanmayıb deyə. Onun uşağı sərhəddən burada keçirməyinə heç bir aidiyyatı yoxdur, xanım. Sizi orada məhkəməyə yox, Interpola versə də belə, heç bir halda bizim aeroportdan sizin uşağınızı o adam keçirdə bilməzdi. Əgər sizin icazə ərzəniz olmasaydı yoxdur, onda. Yoxdur, mənim icazəniz. 7 yaşına çatmayan şəxslər yalnız Azərbaycan Respublikasını valideynlərin, hər iki valideynin razılığı ilə tərk edə bilər. Valla, mənim qızıma şəxsiyyəti üstündə xeyr, göstərə sizin, də bilərəm. Sizə kimsə yanlış... Amma uşaq Türkiyədədir hal-hazırda. Nə yanlış? Əlindədir, şəxsiyyət vəsiqəsi əlindədir. Yox, bəlkə xarici pasportu var uşağın. Bəlkə Türkiyədə deyil, bəlkə Azərbaycanda gizlədiblər. Bəlkə Azərbaycanda gizlədib uşağın. Uşağın kimliyi. Əziz bacım, bəlkə Azərbaycanda da sizə elə məlumat verirlər. Uşaq Türkiyədədir, mən yanından gəlmişəm uşağa. Məhkəməm gedir mənim. Məhkəmədən ötürü gedirəm gəlirəm. Onda bu məsələni qaldırmalısınız. Hansı yolla uşağı buradan çıxardı? Məhkəmə, vəkilim var orada, amma başa düşə bilmirəm necə aparıb. Deyirlər ki, uşaq ora getdisə çətin məsələ. Aparıb. Amma necə aparıb bilmirəm. Razılığı olmadan Azərbaycandan çıxartmaq bu faktiki olaraq mümkün deyil. Mümkün mənim deyil. Mənim xəbərim olmayıb. Çox şükürlər olsun, bizim sərhəd xidmətin fəaliyyəti qanaatbəxşdir. Belə məsələlərdə onlar çox spesifik yanaşırlar məsələlərə. Uşaqların respublikadan çıxmasına, valideynlərin razılığı olmadığı təqdirdə mümkün deyil. Türk vətəndaşıdır, xəbərim yoxdur. Yəni mən xəbərim olmadan aparım. Ay, necə yəni mümkün deyil? Uşaq Türk vətəndaşı. Mümkündür ki, də buradadır da. Yəni. Aparıb, dedilər ki... Xoşqadam xanım, mümkündür, amma xanımın demədiyi bəlkə... Məlumatlar var. Bəlkə razılıq özü verir, amma özü burada demir. Yəni, biz onu demək istəyirik. Yox, razılıq verməmişəm mən ona heç cürə. Bəlkə də razılıq verib yanından çıxıb. Yadından xanım, bəlkə siz razılıq vermişsiniz ki, uşağı resmudan çıxarmasın. Mən razılıq verməmişəm. O mənə Azərbaycana gələndə, o mənə da vermişsiniz. Avvalda sizi yaxşı eşitdim. Siz uşağın anasısınız? Bəli. Yox, atasısınız. Anasıyam, deyil mi? Burada yəqə. Elmir, olmadı ki bu. Efirə get. Bəlkə efirə geçsin də, biz burada nə danışırıq ki? Mən danışıram, siz mənim sözlərimə böyle... Şübhə ilə yanaşır. Xanım danışır, siz o dediyi sözləri təkrar-təkrar soruşursunuz. Xeyr, bir dəqiqə, mən dedin nə eşitmədim, aval danışa eşitmədim. Uşaq arası sizsiz. Bəli. Uşaq Türkiyədədir. Bəli. Gəlib sizin razılığınız olmadan gedir Türkiyəyə. Bəli, mənim xəbərim olmuyor. Uşaq şəxsiyyət vəsiqəsi. Yollaşınız türkdür. Bəli. Mümkün deyil, ay xanım. Mən burada söz deyirəm sizə, mümkün deyil, necə aparım uşaq sizin razılığınız olmadan? Raman Məlim demişkən, bəlkə siz... Mümkün bu deyil o. Türkiyədə daxı, mümkün deyil. O Azərbaycan vətəndaşıdır, Türk vətəndaşı demək deyil o. Demək istəyir ki, mümkün nəyə görə mümkün deyil? Yəni, razılığı siz vermişsiniz. Uşaq Azərbaycan yani ona göre vətəndaşı deyil, Sehran Bey, uşaq Türk vətəndaşı. Heç bir razılıq verməmişəm, heç vaxt. Türkiyədə doğulub uşaq. Bəli, bəli. İkiniz gəlmişsiniz, uşaq sən gətirmişsiniz Azərbaycan. Ata razılıq vermişdim, ata mənə razılıq vermişdi keçirtməyim üçün. İndi ata gəldi Azərbaycan uşağı götürüb apardı. Bəli, bəli, heç xəbər olmadı. İkili vətəndaşlıq.